Deyirlər ki, Fazil Bəy hal-hazırda cərmələrdən elə danışır ki, sanki cərmələrin məbləğini Fazil Bəy və onun deputat həmkarları yox, biz müəyyənləşdiririk. Əgər narazısınızsa, niyə onun əleyhinə çıxış etməmsiz? İlqar Əliyev adlı tamaşaçımız soruşur sizdən, qısa bir cavab Yox, bu mümkündür. cərmələrin əleyhinə biz ümumiyyətlə fikirlərimi söylürük, amma bütün cərmələrin yox. Mən söylədim axı. Məsələn, nəqliyyatla bağlı Nəqliyyatla bağlı. cərmələrin əleyhinə biz çıxış edirik. Amma digər, məsələn, mədəni komponentin başqa cür təmin eləyə bilmirsə, məsələn, deyək ki, ictimai qınaq olan cəmiyyətlərdə bu cərməyə ehtiyac yoxdur. Hər kəs bir-birinə nəzarət eləyir, amma sən tutaq ki, maşını avtoşluq eləyən adamın cərməsini artırmasan, o qəza törədəcəkdir. Yaxud da sən hansısa bir şəkildə bu nəqliyyatda, avtobusda gedən vətəndaşı da düşünməlisən. Təkcə şəxsi avtomobili olan insan üzərində qura bilməzsən ki. Amma yol dardır, başa düşdüm, bu tıxac yaradır. Amma bunun yolunu yenə tapmalıyıq ki, ən azı məsələn, deyək ki, şəhərdə müəyyən nəqliyyat, şəxsi nəqliyyat vasitələrinin hansısa formada sayını, deyək ki, növbəlli əsasında, hansısa formada zərurət olmadan insanların çıxmasını maarifçilik baxımından da təbliğ eləməlisən. Yəni, zərurət yoxdursa, insanların müəyyən ictimai nəqliyyatdan istifadəsini stimullaşdırmaq lazımdır. Parklama məsələsi böyük bir problem yaradır. 5 dəqiqə, 2 dəqiqə durursan, cərmə gəlir. Bu nəyə lazımdır bu? Nədir bu? İnsan bir yerdə maşını saxlamamalıdır. Yəni demək istəyirəm odur ki, süni cərmələr də var, amma haqlı cərmələr də var. Ona görə də biz süni cərmələrə qarşı fikrimizi bildiririk. Haqlı cərmələri də fikirləşirik ki, müəyyən bir mədəni komponentlər inkişaf elədikcə onları da azaltmaq lazımdır. Amma Hı. insan əməl eləmirsə, mən necə onu deyə bilərəm, başqa sanksiyadan başqa nə yol var? Dur.